Bugünkü mövzumuz təhsilə aid, Azərbaycanın təhsil sistemi. Hər bir müəllimin əsas məqsədi, əsas onun borcu öz vətənini sevən vətənpərvər şagird şəxsiyyət formalaşdırmaqdır. Nə qədər əmək haqqı alır sizin müəllimin? Bizim müəllimə orta hesabla 200-250 manata yaxın əmək haqqı alır. Bugün şagirdi inandırıb müəllimin qabağında oturtmaq və onu cəlb eləmək istəsən mənə qulaq as. Bu çox çətin məsələdir. Şagirdlərin əksəriyyəti bəzən də müəyyən dərsdən sonra repetitora yanına gedir. Bu lüzumsuzdur. Ayda hər repetitora nə qədər vəsait xərc edirsiniz? Məktəbin vəzifəsi ancaq o deyil ki, o hökmən ali təhsilini mütəxəssis yetişdirsin.